Salam mənim. Salam, sabahınız xeyir. Sabahınız xeyir mi? Sabahınız xeyir. Seminar değil mi? Mühacirə xeyir. Seminar 4-cü gün oldu. Ya. Sabahınız xeyir mən. Hər vaxtınız xeyir olsun. Hamınızı təbrik edirəm. Torpaqlarımız alındı. Eşitə bilirsiniz məni? Salam. Salam. Müəllim, uşaqların yarısı çöldədir, yarısı yatır. Onlar için dərsə qoşula bilməyəcəklər. Çöldədir yarısı? Nə bilim, deyəsən Tacıgil çöldədir, ya gec gəliblər, nədirsə bilmirəm. Qızlar da yatıblar, səhər 6-da, 7-də yatıblar. İndi dedim ki, yatıblar ki, bu gündə dərs keçməyək. İndi gəlib çıxmışıq, müəllim. 5'dan 6'dan yatmırıq məlum. Yəni mən də sizlə oxşar vəziyyətdəyim ama bu o demək deyil ki axı universitet qərar vermiş axı dərslər keçirilməyəcək. Keçək problem yoxdur mu? Maşallah da Naxçıvana maşınla gedəcəksiniz. Allah qoysun. İnşallah. Yaxşı, artıq 3 dəqiqə keçdi, yavaş yavaş başlayaq. Tam yatacaq. Yani 4 nəfərlə mühazirə keçəsiz. Əlbəttə ki. Yaxşı başlayaq devam et yoxlama. Burada kimler var burada? Demek maşallah da. Murat da. Evet, zaten Aslı. Nazənin de var məlim. Nazən eşitirsiz. Adı burada. Nazan. Burada olan adı da özü yok. Evet.
Müəllim Şəfqə də burdadır. Mən burda görürəm. Gördüm. Şəfqə eşidirsiniz? Bəli, mənim eşidirəm. Kamran nəsə yazıb elə bil. Mənim deyir ki, internet bağlantısı problemi var. Birazdan qoşulacam. Yaxşı. Onda başlayaq dərsimizə. Mazən, siz 5 kimsə bir də qayıb alarsınız. Biz 5 kimsə qayıb alarsınız. Necə nazlı? Deyirsiniz ki, müəllim, bizi eşitmirsənsə qayıb alırsan. Bəli, bəli. Yəni, çünki burada adı var, amma reaksiya vermir, özünüz bilirsiniz. Qoy, mən çıxardım onu, müəllim. Getdi, attım. Əgər yazsa ki, mən yazdım, deməli, buradan geçir. Mən dərsdə yatıbdım. Başlayaq dərsimizə. Yəni, bugünkü dərsimizdə elmin və mədəniyyətin böhranı haqqında bəhs eləyəcəyik. Üç filosof və onların baxışları haqqında danışacaq. Dərsə qoşula bilməyən varsa dəvət eləyək burada. Yoxdur, müəllim, bir dənə olmaz deyir ki, kompüterimi gözləyirəm, açılsın, dərsə qoşulacam. Qalan uşaqlardan heç kim heç nə yazmır. Nazənin gəldi deyəsən. Müəllim, mən buradayam. Seç zəifdir deyə çıxır. Necə Nazənin? Mən atmışdım. Buradayam, sizin səsinizi eşitmirdim. Eşdirsiniz indi? Bəli, amma tez-tez çıxır, seç zəifdir. Demək, dərsimiz, mühazirəmiz belə adlanır. Elm və mədəniyyətin böhranı, Şveçer, Onegger və Weber. Yəni, bu üç filosofun baxışları haqqında danışacaq, onların mədəniyyətin və iqtisadiyyatın böhranı haqqında fikirlərinə nəzər salacaq. Albert Schweitzer dünya görüşünün böhranı, mədəniyyətin böhranı məsələsində nəzər salan filosofdur və onun yaradıcılığının əsas mövzusu, bütün yaradıcılığı boyunca işlədiyi mövzu, əsas məsələ Avropa mədəniyyəti və onun böhranı məsələsi olmuşdur və ümumiyyətlə Şveçer filosof olmaqla yanaşı həm də bir protestan teologudur, yəni din nöqtəyi nəzərdən bu məsələni əsaslandırmağa çalışır, həm də musiqişünasdır və eyni zamanda həm də həkimdir və özünün çoxsaylı əsərlərində mədəniyyətin böhranı və intibahı mədəniyyət və etika kimi əsərlərində çalışır ki, bu məsələləri əks etdirsin və Şveçer fransız-alman mənşəli bir mütəfəkkirdir. Mədəniyyət fəlsəfəsi üzrə dediyimiz kimi biz çoxsaylı əsərlər yazıbdır və xüsusən də Strasburg Universiteti, Berlin Universiteti, Paris Universiteti kimi universitetlərdə dərs deyib. Artıq 1894-cü ildə 19 yaşında Strasburg konsertlərində orqan aləti ilə çıxış etməyə başlayıbdır. Sən Johann Sebastian Bach'ın musiqilərini canlandırmaqdan, ifa etməkdən böyük həzz aldığını bildiribdir.
Deyəsən gələnlər oldu. Demək. Solmaz. Solmaz eşitirsiniz? Bəli. Özür istəyirəm gecikdiyim üçün. Buyurun, buyurun. Xüsusən dediyimiz kimi Bach'ın musiqilərinin ifasından xüsusi həzardır və 1899-cu ildən itibarən 24 yaşında artıq Şveysir fəlsəfə doktoru adını alır və 1900-cü ildən itibarən dinşünası üzrə belə deyək, mövqət durur və 1902-ci ildən artıq dini mətnləri şərh edən Dosent Universitetimiz Strasburg Universitetində fəaliyyətə başlayır. 1905-ci ilə 1911-ci ilə qədər Parisdəki Bach cəmiyyətində demək orqan ifası edir. 1903-cü ildən etibarən demək təbabət üzrə, yəni həkimlik üzrə doktorluq adını alır və həkimliklə məşğul olur. Misioner kimi fəaliyyət göstərmə niyyəti daşıyır. Misioner də olur ki, yəni dünyanın müxtəlif ərazilərinə gedərək orada yəni öz peşəsinə uyğun şəkildə dini, xristiyan dinini təbliğ eləmək üzərinə götürən şəxslərə deyilən bir addır. Və 1903-cü ildə isə artıq öz elmi işlə qazandığı gəlirləri istifadə eləməklə Afrikada yerləşən Qabon ərazisindəki Lambarina xəstəxanasında konsertlərlə çıxış eləmək eləyir tədrisən və elə həmin illərdə orada 1913-17-ci illərdə 24-27-29-32-ci illərdə və 1933-cü ildə yenidən həmin o xəstəxanada Qabonda çalışır ümumiyyətlə. Və Avropaya gəlişlərinin əsas məqsədi isə müxtəlif mühazirələr oxumaq, orqan konsertləri vermək və öz kitablarını çıxartmaq olur. 1902-ci ildə Hüte adına Frankfurt mükafatını qazanır. 1952-ci ildə Alman ticarət sülh mükafatını qazanır. 1953-cü ildə nəhayət sülh üzrə Nobel mükafatını qazanır. Ədəbiyyat üzrə yox, sülh üzrə çox maraqlıdır və Şveysir daha sonra isə dünya şöhrətini məhz bir musiqişünas, bir orqan ifaçısı kimi qazanır və onun tədqiqatları dediyimiz kimi xüsusən mədəniyyət məsələsinə yönəlmişdir. Amma eyni zamanda dediyimiz kimi Johann Sebastian Bach'ın yaradıcılığına çox böyük marağı vardı və məhz onun yaradıcılığı nəticəsində elə Bach'ın özünün yaradıcılığını Avropada yenidən diqqət artdı və insanlar yenidən yəni Bach'ı dinləməyə başladılar. Şveysir həm də belə deyək, rəssamların, incəsənətlə məşğul olan digər insanların fərdi üslubunu, yəni onların dünyanın necə təsvir etdiklərini öyrənirdi, araşdırırdı və Şveysirin ümumiyyətlə dünya görüşünün özü həyat fəlsəfəsinin təsiri altında formalaşırdı. Baxmayaraq ki, bəli. Üzr istəyirəm. Mən dərsdə bunlar var da, maşallah, Murad, Solmaz, Nazənin, Şəfiqə, bir də Kamran, hə? Kamran? Hə, Kamran indi gəldi. Bəli. Hə, bunlar. Yaxşı mən. Kamran, işitə bilirsiniz bizi? Bəli, bəli. Mənim səsimdə qırılma yoxdur. Xeyr, yaxşıdır. Və bu baxımdan da dediyimiz kimi baxmayaraq ki, Albert Schweitzer xristiyan teologu kimi çıxış edir dəmdə, lakin buna baxmayaraq onun yaradıcılığı, fəlsəfi yaradıcılığı həyat fəlsəfəsinin təsiri altında formalaşırdı. Xüsusən də Schopenhauerin təsiri, Schopenhauerin əzablar haqqında nəzəriyyəsi onun yaradıcılığında çox böyük priz qoymuşdu və Schopenhauer kimi o da əzablardan xilas olmaq üçün müəyyən bir yol axtarırdı. Elə bir yol axtarır ki, o yol insanın həyatını doldursun. Lakin eyni zamanda Schopenhauerdən fərqli olaraq bunu insanın öz iradəsindən imtina etməkdə yox, ali olan, üstün olan bir belə deyək, humanizmin özünü göstərməsinə gördü. Böyük ehtimal ki, bu humanizm adı altında da nəzərdə tutduğu məhz xristiyan humanizmi idi və
və yaxud da ki, buna bənzər hansısa bir nəzəriyyə nəzərdə tuturdu. Və müasir mədəniyyəti qiymətləndirərkən, yəni özünün müasir olduğu 20-ci əsrin əvvəlləri, 19-cu əsrin sonunun mədəniyyətini qiymətləndirərkən, Şveyser qeyd edirdi ki, bu mədəniyyətin böhran vəziyyətində olduğunu qeyd görməmək çətin deyil. Və bu böhran isə ilk növbədə xarici proqreslə, inkişafla, yəni iqtisadiyyat, texnika, təhsil arasında, təhsil sahəsində baş verən xarici proqreslə insanın mənəvi yetkinliyi arasında olan belə deyək, əlaqənin pozulmasından qaynaqlanır və özünün etik ideallarla əlaqəni itirdikdən sonra artıq mədəniyyət, demək Şveyser hesab edir ki, baxmayaraq ki, insanın mənəvi və ruhani yüksəlməsinə, bütün insanlığın yüksəlməsinə xidmət eləməlidir. Amma buna gəlib xidmət eləmir. Və buna görə də Şveyser qeyd edir ki, bizim mədəniyyətimiz çox ağır bir böhran keçirir və demək, az öncə adını çəkdiyimiz mədəniyyət və etika əsərində xüsusən bu sadaladığımız məsələləri ətraflı şəkildə təsvir etməyə çalışır və özünün mənəvi böhranın səbəbləri haqqında analizində çalışır ki, hadisənin birinci dünya müharibəsinə əlaqələndirilən, yəni o dövrün bir çox filosoflarından fərqli olaraq bu böhranın birinci dünya müharibəsindən əlaqələndirilməsi fikrindən qaçsın, yayınsın. Və Şveyser üçün müharibə, onunla bağlı olan hər şey mədəniyyətsizlikdən, yəni təkcə mədəniyyətsizlikdən qaynaqlanmır. Müasir insan olduğu mədəniyyətsizlik vəziyyətinin demək nəticəsi deyil bu. Və qeyd edir ki, yəni burada mənəvi böhran da var ki, bu da əslində bu və digər dərəcədə bu mədəniyyət amilindən əlaqədardır. Və ona görə də qeyd edir ki, baxmayaraq ki, bəzi ölkələr müharibədə iştirak etmirlər, ancaq onlar da mədəniyyət böhranı yaşayırlar, amma buna rəğmən yenə də birinci müharibəsində iştirak eləmirlər. Və Şveyserin bu qeyri-standart, yəni həmin dövr üçün əslində o qədər də ümumiləşmiş olmayan bu qiymətləndirməsi Avropada belə deyək, baş verən böhranın qiymətləndirilməsində yəni özünü göstərir və Şveyser qeyd edir ki, biz vurğulaya bilərik ki, mədəniyyətlərin taleyinə, mədəniyyətlərin hansı taleyi yaşamasına necə yanaşmamızdan asılı olmayaraq, biz bu mədəniyyətin içində yaşayırıq özümüz və biz onun böhranı haqqında düşünəndə görəsən, onun perspektivləri haqqında düşünürük kimi ki, biz bunu necə çıxara bilərik bu düşdüyü böhrandan, bu tupik vəziyyətindən, dalan vəziyyətindən necə çıxara bilərik. Və Şveyser deyir ki, təəssüf ki, mənim fikrimcə insanların böyük əksəriyyəti bu barədə düşünmürlər. Və xüsusən də yəni, filosoflar tənqid edir ki, mədəniyyətşünaslar tənqid edir ki, onlar təhlil edəsələr belə, lakin çıxış yolunu göstərməkdə ya sətini səkirlər, ya da göstərdiklər çıxış yolu zərrə qədər aktual deyil, lakin çıxış yolu göstərmədiklərinə görə tənqid olmasınlar deyə filosoflar bu və digər şəkildə məntiqsi olsa belə müxtəlif çıxış yolları təqdim etməkdən çəkinmirlər. Və Şveyser sual edir ki, elə isə niyə bu Avropa mədəniyyətinin böhranı yaranır, formalaşır və onun xarakteri nədən ibarətdir? Bu sual cavab verərkən, Şveyser qeyd edir ki, ilk növbədə məsələ bundan ibarətdir ki, Avropa mədəniyyətinin məhz maddi tərəfi çox böyük uğur qazanmağa meyil etsə belə, lakin Avropa mədəniyyətinin mənəvi tərəfi bu uğura can atmırdı və bunda nəticəsi kimi ortaya bir ziddiyyət çıxırdı. Bərabər, yəni mənəvi sferada inkişafın olmaması, mədəni sferada isə, maddi sferada isə inkişafın olması özünü göstərirdi. Və bildirir ki, burada balans pozulurdu, yəni bərabərlik pozulurdu aradakı və təbii elmlər sayəsindəki xüsusən böyük elmi kəşflər radikal şəkildə insanların, millətlərin, dövlətlərin taleyini dəyişirdi və insanın maddi və texniki imkanları xeyir dərəcədə artırdı, onun mövcudluğunun şərtləri dəyişirdi. Və elmin uğurları, texnikanın uğurları, maddi uğurlar qeyd edirdi ki, mədəniyyətin ümumi konsepsiyasında zamanla dəyişirdi, transformasiya uğradırdı və maddi olan tədricən mənəvi olan üzərindən üstünlük qazanmağa başlayırdı. İnsanlıq isə özünün
ailəyini hiss edərək, özünü olduğundan daha yüksək qiymətləndirərək, maddi olana daha çox yüksək qiymət verməyə başlayırdı. Bu da onun nəticəsində baş verirdi ki, insanlar demək, bu maddi tərəfinin inkişafını göz önündə görə bilirdilər. Və Şveçrə görə məhz maddi dəyərlərin, maddi nemətlərin mədəniyyətdə qiymətləndirilməsi mövcud olan, yəni onun dövründə mövcud olan mədəniyyətin böhranla bağlı situasiyaya, yəni onun ifadə etdiyi ki, mədəniyyətsizlik situasiyasına gətirib çıxarırdı. Və filosof bir obrazlı şəkildə mədəniyyəti yalnız maddi tərəfini inkişaf etdirən, mədəni tərəfini, mənəvi tərəfini inkişaf etdirməyən mədəniyyəti idarə etmə mexanizmini idarə etmə belə deyək, qurğusunu itirmiş gəmi ilə müqayisə edirdi və bildirdi ki, bu gəmi özünün manevr qabiliyyətini itirir və çox böyük sürətlə bir katastrofanın faciənin içərisinə doğru irəlidir. Və Şveçer yazırdı ki, ümumiyyətlə mədəniyyətdə əsas məsələ onun maddi uğurları deyil, individlərin, fərdlərin ayrı-ayrılıqda insanların təkmilləşməsi üçün, insanların sosial-siyasi şərtlərinin, xalqların sosial-siyasi şəraitinin yaxşılaşması üçün, bütün insanlığın şəraitinin yaxşılaşdırılması üçün insanların istifadə etdikləri ideallar daha vacibdir və bu ideallar maddi üstünlüklərlə müqayisədə daha çox ön plana çıxmalıdır. Və qeyd edirdi ki, yalnız individlərin öz mənəvi tərəfləri üzərində işləyərək özlərini və cəmiyyətləri dəyişdirməyə cəhd göstərmələri problemlərin kökündə duran bu mədəniyyəti problemin həllinə gətirib çıxara və yalnız bu halda bərabər tərəfli olan bir proqressə, inkişafa nail oluna bilər. Və Şveçer vurğulayırdı ki, onun dövründə baş verən bu müasir böhranın xüsusiyyətlərindən biri də ondan ibarət ki, insan kütlələri həyatlarının, onların öz həyatını, yəni əsaslı şəkildə dəyişdirilməsinin maddi uğurların nəticəsində öz azadlıqlarını itirdilər. Yəni insanlar bu maddi baxmayaraq ki, demək ki, cəmiyyətdə dəyişiklər baş verir, elm texnika inkişaf edir, insanlar bu nəticəsində azadlıqdan məhrum olurlar. Və Şveçer yazırdı ki, öz torpağını demək işləyən şəxslər, öz torpağında işləyən şəxslər artıq tədricən bu elmi texnikanın inkişafı nəticəsində fəhlələrə çevrilirlər, işçilərə çevrilirlər yəni. Və eyni zamanda iri zavodlarda, iri fabriklərdə artıq bu insanlar maşınlara xidmət edən şəxslərə, işçilərə çevrilirlər. Eyni zamanda qeyd edirdi ki, orta əsrlərdə qədim dövrdən etibarən müxtəlif sahələrlə məşğul olan sənətkarlar artıq indi xidmətçilərə çevrilirlər, yəni xidmət edən insanlara çevrilirlər və bütün bu insanlar öz növbəsində insanın elementar azad işini itirirlər və bütün bu insanlar artıq torpaqdan kənarlaşdıqca da azadlıqdan məhrum olurlar və bundan başqa qeyd edirdi ki, demək, müasir dövrdə müstəqil şəkildə əməklə məşğul olan insanların sayı azalır, insanlar yalnız başqaları üçün, kapitalistlər üçün əmək prosesində məşğul olurlar və bu da maddi və mənəvi tərəflər arasında mövcud olan böhranın dərinləşməsinə, bərabərsizliyin daha da artmasına çıxarırdı. Yəni, ümumiləşdirsək deyə bilərik ki, Şveçrə görə iki əsas tərəf var mədəniyyətlə bağlı olan. Bunun birinci tərəfi maddi nemətlər, maddi dünyadır. Yəni, elmin, texnikanın tərəqqi etdiyi dünyadır. Digər tərəfdə isə insanın mənəviyyatı, idealları dayanır və qeyd edir ki, birinci tərəf inkişaf, onlar arasında bərabərlik olduqda mədəniyyət böhranı baş verməz. Və qeyd edir ki, birinci tərəf inkişaf edir, insan da bu maddi nemətlərin inkişafını görür, gözündən texnikanın inkişafını görür, bu nəticəsində həyatı dəyişir və insan üçün maddi tərəf daha çox ön plana çıxmağa başlayır, mənəvi tərəf isə arxa planda qalır. Və buna görə də mədəniyyətsizlik get-gedə artır. Və qeyd edir ki, bu iki tərəf arasında normal şərtlər ruhunda insanlar mübarizə aparırlar və hər bir insan təbiətlə mübarizə aparırsa yer əvvəl, indi isə insanlar yalnız bir-birləri ilə konkurensiya aparırlar, bir-birinə rəqabət aparırlar, eyni işi iş yolunda mübarizə aparırlar, bir-birlərinin yolunu kəsməyə çalışırlar, buna görə bir-birlərini pisli etməyə çalışırlar və insanlar hesab edirlər ki,
Hesab eləməkdənsə ki, birləşmək lazımdır, birlikdə bir qüvvə olmaq lazımdır, daha yaxşı həyat şəraitinə qazanmaq lazımdır. Bunun əvəzində atomar fərdlərə bölünürlər, yəni insanlar başqa insanları önəmsəməyən şəxslərə çevrilirlər və bunun nəticəsində azad olmayan insanların psixologiyası formalaşır və onların idealları isə, bu belə insanların idealları isə bir çox hallarda başqa şəxsə qulluq eləməyin üzərində, başqa şəxsə xidmət eləməyin üzərində formalaşır və bu insanlar üçün artıq mübarizə öz mahiyyətini itirir. Və Şveysər ümumiyyətlə özünün bu fikrini inkişaf etdirməklə qeyd edir ki, müasir dünyada praktik olaraq bütün insanlar artıq demək olar azadlığını itirə bilər və ildən ilə fiziki və intellektual gərginliyi artır. Daha yaxşı yaşama uğrunda insanlar mübarizə aparsa da bu mübarizə nəticəyə gətirib çıxarmır və insan artıq elə vəziyyətdə düşür ki, iş yerlərində o qədər yorulur ki, hətta gücünü bərpa etmək üçün, yəni satdırıb gücünü bərpa edə bilmir və asılılığın formaları get-gedə artır cəmiyyətdə, insan daha az, yəni getdikcə özü üçün daha az ərazisi qalır yaşamaq üçün, yəni həm beynində, həm fiziki olaraq və iqtisadi, sosial, siyasi təşkilatlar öz hakimiyyətlərini get-gedə daha da möhkəmləndirirlər və demək ki, insanların azadlığını, xüsusən də mənəvi azadlığını əlindən alan vəziyyətə gətirib çıxarır bu cəmiyyəti və qeyd edir ki, bizim şəxsi mövcudluğumuz bütün münasibətlərdə demək alçaldılmış xarakter daşıyır. Yəni insan şəxsiyyəti 20-ci əsrdə alçaldılıbdır və şəxsiyyət olmaq get-gedə daha çətin başa gəlir. Yəni get-gedə insanın şəxsiyyət olması da çətinləşir və mütəfəkkirin əsas fikirlərindən, əsas kanaatlərindən biri də ondan ibarətdir ki, mövcud mədəniyyətin, yəni 20-ci əsrin mədəniyyətinin uğurları demək individlərdə, fərdlərdə elə bir təəssürat yaradır ki, sanki onların yaşadıqları dövr, bütün dövrlərin ən yaxşısıdır və onun üstünlüklərinə baxmayaraq, onun mənfi tərəflərini insanlar görməkdən imtina edirlər. Bu da çətin başa gəlir. Yəni bu da gələcəkdə baş verə biləcək böhranın daha da dərin yaşanmasına gətirib çıxaracaq onun fikrincə. Demək, Şveysər qeyd edir ki, maddi dünyanın uğurlarının fonunda insanların bir çoxu sosial və siyasi problemlərin dərinləşməsini görmürlər və bu problemlərin həll edilməməsinə can atmamaq ya da ki, yalnız maddi tərəflə can atmaq o hesab edir ki, bizi sinifin mübarizəyə aparır. Sinifin mübarizəsi o hesab edir ki, baxmayaraq ki, deyir, yəni çox maraqlı bir ziddiyyət var Şveysərin fəlsəfəsində. Bir tərəfdən deyir ki, cəmiyyətdə bərabərsizlik var və bu bərabərsizlikdən mübarizə aparmaq lazımdır. Lakin mənəvi tərəfimiz mədəniyyətsizləşdiyi üçün biz mübarizəni apara bilmirik. Digər tərəfdən isə hesab edir ki, insanların onların həyatlarında olan sosial və siyasi problemləri həll etməsi onları sosial sinifi mübarizəyə daxil edir. Yəni, insanlar artıq sinifi mübarizənin çıxış yolu olaraq görürlər və qeyd edir ki, sinifi mübarizə dövlətin və iqtisadiyyatın əsaslarını korlayır. Və çox maraqlı bir, qəribə bir ciddiyyətdir bu və qeyd edir ki, maşınlar və dünya ticarəti bütün bunlar hamısı dünya müharibəsinə gətirib çıxartdı. Yəni, bu maddi inkişaf dünya müharibəsinə gətirib çıxartdı və artıq insanlar belə deyək, bu cür vasitələri kəşf eləməklə, ixtira eləməklə dünya müharibəsi həyata keçirdilər. Bu da insanların mənəvi olaraq böhrana saldı və həm qalib gələn, həm məğlub olan bir çox dağıntıların ortasında qaldı, yəni şəhərlər dağıldı və bütün bunları düzəltmək üçün çox uzun illərə ehtiyac var və qeyd edir ki, texnikanın inkişafının uğurları insanları özünə oxşar insanları istismar eləməyə gətirib çıxartdı və bunu qeyd eləməyinə baxmayaraq eyni zamanda vurğuluyor ki, eyni zamanda sinif mübarizə də dövlətin əsaslarına zərbə vurur. Və qeyd edir ki, Şveysər insan belə deyək, bu texnika alətlərlə əhatə olunduqca kütləvi məhv etməyə xidmət edən və yaxud da ki, onun tərkib hissəsi olan iradəyə tabi olur və
artıq burada günahkar olanları günahkar olmayanlardan fərqləndirmək get-gedə çətinləşir. Və Şveyser vurğulayır ki, insanlıq çox uzun müddət başa düşmürdü ki, o necə bir çətin yolla, necə bir təhlükəli yolla irəliləyir və maddi uğurlar, elmi uğurları praktikada bütün bunların fonunda mədəniyyətin özündə təkmilləşmə getmirdi və maddi uğurlar Şveyserə görə yalnız onları cəmiyyətin və fərdlərin belə deyək, təkmilləşməsində istifadə etmək mümkün olanda onlar öz rollarını yerinə yetirə bilirlər və insanlıq isə Şveyserin fikrincə artıq maddi sahədə əldə olunmuş uğurlarla sevinib və bunda nəticəsi kimi demək çox axmaq mədəniyyət konsepsiyalarını istehlak etməyə başlayıbdır və bunda nəticəsində həmin cəmiyyət məhv olmağa düçar olacaqdır deyə Şveyser fikir irəli sürür. Şveyser hesab edir ki, 20-ci əsrin insanının mənəvi belə deyək, kökləri müəyyən qədər 18-ci əsrin rasionalizminə gedib çıxır və qeyd edir ki, Şveyser mövcud olan hər şeyi ağılla izah etməyə çalışan rasionalistlər bu və digər dərəcədə hər şey elementar formaya salırdılar və çalışırdılar ki, bundan cəmiyyətin xarakterini müəyyənləşdirsinlər. Və Şveyser vurğulayır ki, məhz bu cür belə deyək, yanaşma öz növbəsində, yəni hər şeyin nəzəri şəkildə dərk olunmasının və praktika vasitəsilə dərk olunmasının idraki bizim bu günləri mədəniyyətdə maddi və mənəvi tərəflərin vəhdəti kimi vurğuladığımız həmin o qaynaqdır. Məhz həmin o 18-ci əsrdə rasionalistlər tərəfindən insanların dünyanı praktikanın və nəzəriyyənin vəhdəti kimi qəbul etməsi daha sonra maddi və mənəvi tərəflərin əlaqəsinə çevrilibdir. Lakin eyni zamanda filosof belə deyək, insanlıq, yəni ilk növbədə maraqlandıran əsas məsələ onun insanlığın mənəvi inkişafıdır, insanlığın mənəviyyatıdır və müəyyən qədər çalışır ki, bütün optimizmi ilə ona inansın. Buna görə də yazır ki, intibah dövründə olan insanların nəhəngliyi ondan ibarət idi ki, onlar fərdlərin təkmilləşməsi, individual inkişaf haqqında danışırdılar və cəmiyyətin inkişafı haqqında danışırdılar və onlar özlərini bütövlükdə məhz bu idealların cəmiyyətin həyatına yaxınlaşması uğrunda ideallara həsr edirdilər və bu ideallar uğrunda mübarizə aparırdılar. Lakin 20-ci əsrdə artıq filosoflar bu cür mübarizə aparmaqdan bu və digər dərəcədə çəkinirlər və mübarizəni və yaxud da apardıqları mübarizə yalnız maddi tərəfə əhatə edir onun fikrincə. Lakin mənəvi tərəfi Şveyserin fikrincə əhatə eləmir. Və Şveyser qeyd edir ki, intibah dövrünün filosofları, filosofların ideyaları öz ideyalarının fikirlərinin həyata keçirilməsində və insanların baxışlarını dəyişdirilməsində ifadə olunur. Və hesab edir ki, insan, həmin o intibah dövrünün filosofları insanlardan intellekt tələb edirlər ki, insanlar onların həyatlarının necə dəyişdirildiyini başa düşsünlər və hökmdarların kör-körənə onlara qəbul etdirdiyi ki, sənin onları kör-körənə qəbul etdirdiyi faktları qəbul etməsinlər. Və Şveyser düşünür ki, intibah dövrünün dəyərlərinin ideyalarına formalaşmasının motivləri həmin dövrün dünya görüşü ilə bağlıdır. İlk növbədə iki amillə bağlıdır. Bunlardan birincisi optimizmdir, ikinci isə etik təfəkkür formasıdır. Yəni, əxlaqilik də deyə bilərik biz buna və optimizm mahiyyəti bundan ibarətdir ki, insanlar, yəni filosoflar ilk növbədə ümumi məqsədə uyğunluğu etiraf edirlər və başa düşürlər ki, dünyanın dəyişdirilməyə, daha yaxşı təkmilləşdirilməyə ehtiyacı var. Və Şveyserin fikrincə həm bu məqsədə uyğunluq, həm də özünü onda göstərir ki, yəni bu məqsədə uyğunluq sayəsində insanın cəhdlərinə, mənasına bir belə deyək, insan özü bunu mənalandıra bilir və bunu maddi və mənəvi proqresin, inkişafın həyata keçirilməsinə yönəldə bilir.
Və etikliyin isə mahiyyəti bundan ibarət ki, axlaqiliyin isə mahiyyəti bundan ibarət ki, etik olan tərəf insan tərəfindən ağıl, belə deyək, ağıl kimi qiymətləndirilir və məhz ağıldan asılı olaraq insan yəni ağlını əxlaqı ilə birləşdirərək başqa insanlardan da, özündən də egoist maraqlarını özünü ön plana çıxardığı tərəfləri arxa plana salsın və lazım olan, yəni başqalarına mane olmayan dəyərlərini gerçəkləşdirsin. Lakin eyni zamanda bütün insanları ümumi şəkildə özü ilə bərabərləşdirərək qiymətləndirə bilsin. Və rasionalist filosoflarını da belə deyək, dünya görüşünü qiymətləndirəndə intibah törün rasionalist filosoflarını. Şveysər vurğuluyor ki, onların təfəkkürü üçün rasionalist ideallara və humanist obraza sadiqlik xasdır. Yəni, onların rasionalizmi də özündə müəyyən humanist dəyərlər daşıyır, insanlığın inkişafından bağlı tədəbirlər daşıyır və baxımdan da Şveysər onları yəni, xüsusən fərqləndirir və ideallaşdırır. Və beləliklə də Şveysər mədəniyyətlə dünya görüşü arasında bir əlaqənin olması qənaətinə gəlir və qeyd edir ki, mədəniyyət insanların optimistik və etik dünya görüşünün nəticəsidir. Yəni, bayaq dediyimiz iki xüsusiyyəti birləşdirir və yalnız insanların, belə deyək, dünya görüşünün eyni anda etik və optimist tərəflərini birləşdirdiyi zamanlarda demək, fərd və cəmiyyət arasında bir bərabərliyin yaranması, onların arasında ziddiyyətlərin aradan qalxması mümkündür. Və özünün demək, mədəniyyət anlayışına müraciət edəndə Şveysər bu mədəniyyəti geniş formada qiymətləndirir və qeyd edir ki, mədəniyyət insanlığın demək, bütün sahələrdə proqresinin baş verən inkişafının cəmi kimi qiymətləndirilə bilər və bu proqres ilk növbədə insanın mənəvi təkmilləşməsinə səbəb olan amil kimi vurğulana bilər. Yəni, mədəniyyəti ilk növbədə maddi yox, mənəvi tərəfin inkişafı kimi vurğuluyurdu və məhz bu tərəfin demək, proqresinə, inkişafına üstünlük verərək bunu ümumi mədəniyyət hesab edirdi. Davamiyyətə bir də baxaq, görək kimsə gəldi mi? Şəfiqə. Burada. Songül yoxdur, Zahid yoxdur, maşallah. Burada. Murad. Burada. Həsənova, Nazlı. Yoxdur, Nazənin. Nazənin. Burada. Sağ olun. Bilmiyorum. Ermin yoktu, Leyla yoktu, Terane yoktu, Solmaz, Tacı yoktu, Fidan yoktu, Rüstem yoktu, Rafil yoktu, Sure yoktu, Gülşen yoktu, Nazlı. Buradayım müəllim. Kamran burada. Burada. Demək, Şveysər vurğuluyor ki, yalnız optimistik demək, təfəkkür, yalnız optimistik dünya görüşü. Optimizm bilirsiniz nədir? Tərifini bilmirik. Necə başa düşürsünüz? Ən azından müsbət bir anlayış kimi. Yəni, burada optimizm deyəndə gələcəklə bağlı təsəvvürlərin böyük əksəriyyəti müsbət xarakter daşımasından bəhs olunur ki, yəni gələcəkdə yaxşı hadisələr baş verəcək. Optimistik dünya görüşü deyəndə də ona nəzərdə tutulur ki, insan əsasən baş verə biləcək hadisələrin müsbət yöndə cərəyan edəcəyini düşünür. Yəni, düşünür ki, dünyada hər şey yaxşılığa doğru baş verəcək. Və Şveysər də hesab edir ki, yalnız optimistik dünya görüşü insanda mədəniyyət naminə demək, addımlar ataraq etik tərəfi rəhbər götürərək egoist maraqlarını arxa plana ataraq və davamlı olaraq özünün mənəvi və ruhani təkamülü üzərində çalışaraq mədəniyyətin məqsədinə nail olmağa gətirib çıxara bilər
Yəni mədəniyyətin məqsədi də bu sadadığı nüanslardır ki, ilk növbədə insan etik tərəfini inkişaf etdirməlidir və eyni zamanda da mənəvi olaraq öz təkamülünü həyata keçirməlidir. Yəni get-gedə daha çox inanclı olmalıdır. Yəni bir xristiyan filosofu kimi, teoloqu kimi məhz bu cür çıxış edir və əgər mədəniyyət belə deyək, ya böhran vəziyyətindədirsə ya da inkişaf etməyən bir vəziyyətə gəlib çıxıbsa, onda bu ya dünya görüşünün özünün deqradasiyasından izah oluna bilər, ya inkişafın özünün deqradasiya etməsi, yəni inkişafın dayanması səbəbi ilə izah oluna bilər və yaxud da ki, etika ilə, yəni insanların etik dünya görüşünü düzgün şəkildə başa düşməməsi, icra etməməsindən əsaslana bilər və yaxud da ki, onların ikisi eyni anda da mümkün ola bilər. Həm mədəniyyət, həm dünya görüşü deqradasiya eləsin, yəni optimistik dünya görüşü deqradasiya eləsin, həm də insanların əxlaqı deqradasiya eləmiş olsun. Və Şveysərin fikrincə, Avropa mədəniyyətinə məhz bu baş verir. Yəni, ikisi eyni anda olubdur və onun fikrincə, insanlar öz ideallarını, dəyərlərini, yəni keçmişdən onlara qalan dəyərləri itiriblər və müasir insanda isə inkişaf, proqres ideallarını qəbul etmək qabiliyyəti yoxa çıxıbdır və eyni zamanda onları həyata keçirmək qabiliyyəti də yoxdur və ona görə də müasir insan reallıqla barışıbdır. Və Şveysər vurguluyor ki, müasir insan daha çox tabi olur, daha çox, yəni artıq boyun əyibdir müasir reallıqların qarşısında və o qədər yanılıbdır ki, o qədər mübarizə aparıb ki, artıq hər şeydən əlini üzübdür və özü də özünə etiraf edir ki, mən artıq mübarizə aparmaq istəmirəm. Və eyni zamanda da demək, məhz bu cür münasibətdən Şveysərə görə aydın bir pessimizm formalaşmağa başlayır və pessimizm də öz növbəsində cəmiyyətin əsas baxış bucağına çevrilir və mahiyyət etibarilə Şveysərin fikrincə demək bu pessimizm öz mahiyyətinə görə həm mənəvi, həm də etik proqresin sonlanmasına gətirib çıxarır və insanlar öz mədəniyyətlərinin mənəvi tərəfini tamamilə arxa plana atırlar. Və beləliklə də Şveysərə görə mədəniyyətin böhranı dünya görüşünün böhranla şərtlənir və mövcud Avropanın böhranı, Avropanın vəziyyəti, Avropa mədəniyyətinin vəziyyəti get-gedə ümumiyyətlə dünya görüşünün aradan çıxmasından, heç bir dünya görüşünün olmamasından, mədəniyyətin olmamasından xarakterizə olmağa başlayır və Şveysər öz mədəniyyət və etika əsərinin sonunda belə bir sual qoyur ki, bəs biz insanlıq necə uzun müddət mədəniyyətsiz yaşaya bilərik, necə uzun müddət dünya görüşü olmadan yaşaya bilərik və mənəvi ideyalar və dəyərlər olmadan nə qədər müddət mövcud ola bilərik. Və bu suala isə hələ də cavabın olmadığını bildirir, baxmayaraq ki, 20-ci əsr göstərir ki, böhranın aradan qaldırılması yolları, yeni ideyaların, doktrinaların, ideologiyaların mövcudluğu yəni bizə xilas verə bilməz Şveysərin fikrincə və Şveysər hesab edir ki, əgər biz demək, həm etik dünya görüşünü, həm də həmin o onun vurguladığı mənəvi dünya görüşünü özündə birləşdirən, proqres ideyasını özündə birləşdirən bir dünya görüşü yarada bilsək, bunun nəticəsində mədəniyyətin yenidən tərəqqi etməyə başlaması və əsl mədəniyyətin yaranması mümkündür. Və əgər eləyə bilməsək isə mövcud olan Avropa dəyərləri, Avropa dünyası məhv olacaq, onun sonu qaçılmazdır. Və mədəniyyətin yerlənməsi isə Şveysərə görə yalnız dünya görüşünün yerlənməsi ilə baş verə bilər. Və belə deyək, müasir cəmiyyətin problemlərinin mahiyyəti ondan ibarətdir ki, insanlıq öz üzərində dünya görüşünün olmamasını problem kimi hesab eləmir, problem kimi görmür və bu bunun olmamasını, yəni mədəniyyətin olmamasını, dünya görüşünün olmamasını böhran kimi qiymətləndirmir. Amma bu çox böyük bir böhrana bizi yaxınlaşdırır və yalnız insanların varlığın mahiyyətini anlayaraq, bütövlüyünü anlayaraq özlərini daxilən dəyişməyə cəhd göstərməsi nəticəsində biz böhranı dərk edə və önləyə bilərik və Şveysər əmindir ki, mədəniyyətin yenidən intibah etməsi üçün demək, dünya görüşünün
yenidən təsdiqini tapması lazımdır və bu da dediyimiz kimi iki əsas xüsusiyyətin etik və progres haqqında düşüncələrin birləşməsi nəticəsində əmələ gələ bilər. Bu demək Albert Schweitzer'in mədəniyyət konsepsiyası, mədəniyyətin böhran haqqında nəzəriyyəsi idi. İndi isə ikinci filosofa keçid alacaq. Demək, haqqında bəhs edəcəyimiz ikinci filosof Arthur Honegger'dir. Böyük ehtimal ki, adını eşitməmişsiniz. Çünki bir filosof kimi, yəni 20-ci əsrin ən böyük filosoflarının adında, adları sırasında o qədər də tez-tez adı rast gəlinən bir insan deyil. Lakin məhz konkret bir sahədə böhranı görmək üçün, yəni musiqi sahəsində böhranı görmək üçün, musiqinin 20-ci əsrdə hansı bir vəziyyətdə olduğunu görmək üçün Arthur Honegger'in yaradıcılığı çox önəmli bir mənbədir. Düzdür, əlbəttə ki, Albert Schweitzer'in baxışlarında yəqin ziddiyyətli məqamları hiss edirik. Yəni Honegger'in də yaradıcılığı üçün bu cür xüsusiyyətlər xasdır. Və o ilk növbədə musiqi sənayesi haqqında demək danışırdı. Və ümumiyyətlə böhran haqqında danışmaq, xüsusən mədəni böhran haqqında danışarkən filosofların əsərlərində, yalnız filosofların əsərlərində bu böhranın səbəblərini və çıxış yollarını axtarmaq o qədər də doğru olmazdı. Çünki mədəniyyət və ümumiyyətlə böhran məsələsi yalnız filosofların yaradığında əksini tapan bir məsələ deyil. Həm müxtəlif alimlərin, müxtəlif yazıçıların, müxtəlif incəsənət nümayəndələrinin də yaradıcılığında bu ideya bəzən ana xətt kimi, qırmızı xətt kimi keçə bilir. Və onlar da bu böhranın xarakteri haqqında, onun mahiyyəti haqqında yazmağa başlayırlar. Və belə deyək, ümumiyyətlə bu böhran məsələsi sintetik xarakter daşıyır və ona həsr olmuş işlərin xarakteri də bəzən sintetik ola bilir, yəni birləşdirici ola bilir və filosofların öz dövrlərinin böhranını qiymətləndirmək üçün ifadə etdi. Ümumiyyətlə, filosofların deməyə, insanların öz dünya görüşlərinin, öz dövrlərinin problemlərini qiymətləndirmək üçün istifadə etdikləri variantlar birbirindən fərqlidir. Yəni, insanlar bunu sözlə də eləyə bilərlər, səslə də eləyə bilərlər, rənglə də eləyə bilərlər, jestlə də eləyə bilərlər. Məsələn, pantomima teatrı misal göstərək, jestlərə, rənglərlə rəssamların həyata keçirdiyi işləri misal göstərə bilərik, səslə musiqini göstərə bilərik. Sözlə isə tək filosoflar yox, yazıçılar, şairlər də yəni buna həyata keçirə bilərlər və böhran fəlsəfəsinin ümumiyyətlə artıq anlayışından qaynaqlanır ki, onu yalnız 20-ci əsrdə biz yalnız fəlsəfi istiqamət kimi xarakterizə etməklə onu çox məhdudlaşdırmış olaraq. Və ümumiyyətlə bir fəlsəfə bölməsi kimi əgər böhran fəlsəfəsindən danışsaq ki, hal-hazırda əslində müasir fəlsəfədə belə bir yəni fəlsəfənin strukturunu böyəndə biz böyürük ontologiya, gnosiologiya, sosial fəlsəfə, fəlsəfə tarixi, məntiq və s. Yəni, hələ ki, böhran fəlsəfəsi baxmayaraq ki, çox vacib olan bir məsələni əhatə edir bizim həyatımız üçün. Buna baxmayaraq, hələ də ayrıcə bir müstəqil fəlsəfə sahəsini sevilə bilməyib. Lakin, böyük ihtimal ki, bunun rahat şəkildə 20-ci əsr fəlsəfəsinin aparıcı istiqamətlərindən biri kimi qiymətləndirə bilərik. Həm 20-ci əsr və bu mənada yəni onu insan yəni bu böhranda insan fəaliyyətinin mədəni və intellektual fəaliyyətinin nəticəsi kimi özünü göstərdiyinə görə təbii ki, biz yaranmış böhranda qiymətləndirmək üçün onun mövzuluq formalarını qiymətləndirmək üçün hətta fəlsəfədəki özünü necə göstərməsini qiymətləndirmək üçün ki, aydın məsələ ki, böhran mədəniyyətin özündə varsa, demək ki, onun bütün sahələrində olacaq və fəlsəfədə də olacaq. Ki, bu günləri məsələn Azərbaycan fəlsəfəsində baxanda bunu aydın şəkildə hiss eləyə bilərik. Ümumiyyətlə, dünya fəlsəfəsində baxanda hiss eləyə bilərik ki, yəni 19-cu əsrdə hansı sayda filosoflar var idi və hansı formada ideyalar ilə sürüldülər, bu günləri bizim gördüyümüz mənzərə nədən ibarətdir. Və bu baxımdan da xüsusən musiqinin
taleyi mi deyək, musiqinin vəziyyəti mi deyək, xüsusən maraqlıdır və Avropa mədəniyyətinin böhranı müstəvisində bunu qiymətləndirmək daha asandır. Və musiqi yeni dövrdə, yeni Avropa dəyərləri müstəvisində öz mövcudluğunu böhranla qiymətləndirdi bütün mədəniyyət kimi və bir çox filosofların, musiqi şünasların, sənət şünasların fikrincə musiqi ümumiyyətlə cəmiyyətin və mədəniyyətin ən ali, ən mənəvi özünü realizə formasıdır. Amma böhran əlbəttə ki, gələndə, yəni böhran heç kəsə xüsusilə olmayan şəkildə davran, qarşısına çıxan hər şeyi məhv edir. Bu mənada təbii ki, musiqi özü də istisna deyil. Və dövrdən dövrə, bəstəkardan bəstəkara musiqi inkişaf edir. Bəstəkarların imkanları artır, musiqinin dili genişlənir və tədricən yeni həll yolları, yeni belə deyək, kəşflər həyata keçirilir. Musiqinin ifadə olma versiyalarında yeni musiqi alətləri yaranır. Və əlbəttə ki, bu müəyyən qədər yəni bizim böhran fəlsəfəsinin hüdudlarından kənara çıxan bir məsələdir. Amma 19-20 əsrin kəsişməsində, yəni bu dövr üçün, bu period üçün xarakterikdir ki, musiqidə çox ciddi transformasiyalara baş verir və musiqiçilər, belə deyək, musiqi kanonlarının qiymətləndirilməsini yenidən bölgüsünə həyata keçirməyə cəhd göstərirlər. Sanki bütün məhdudiyyətlərin aradan qaldırıldığını, bir azadlığı hiss edirlər. Bəs bunun nəticəsində nə alınır? İlk növbədə, demək, elə bir vəziyyət ortaya çıxır ki, yəni bənzətmə ilə desək, insanlar azadlıq əldə etdikdən sonra onunla nə etdiklərini sanki bilmirlər və bunun da nəticəsi kimi, yəni musiqi ilə bağlan vəziyyətin nəticəsi kimi yeni bir böhran ortaya çıxır və əlbəttə ki, Avropa mədəniyyətinin böhranı musiqini bir belə deyək, incəsənət növü kimi məhv eləmir. Musiqi yoxa çıxmır, lakin musiqinin mədəniyyətdəki rolu tamamilə dəyişir, transformasiya uğruyur. Yəni 19-cu əsrdə oynadığı əzəmətli rolu, yəni fikir versəz, filosoflar, musiqiçilərin, bəstəkarların, önəmli bəstəkarların çox böyük əsəriyyəti 19-cu əsrdədir. Yəni 20-ci əsrlə bağlı biz bu qədər böyük musiqiçi, bəstəkar adı çəkə bilmirik. Xüsusən 18-ci əsrdə vurğulaya bilərik. Yəni bu iki əsrə əhatə edir böyük əsəriyyəti, böyük bəstəkarların və 20-ci əsr isə əlbəttə insanlığı bir çox dahiyanə belə deyək, musiqi nümunələri ilə zənginləşdirdi. Lakin əgər biz bunu 19-cu əsrlə müqayisə etsək, təbii ki, müqayisədə 20-ci əsrin məğlub olduğunu qiymətləndirə bilərik. Və xüsusən də demək, Fransız bəstəkarı Onegger'in yaradıcılığına müqayisə elədikdə bunu daha aydın şəkildə qiymətləndirmək olar. Onegger yalnız 20-ci əsrin hər tərəfli, daha doğrusu müxtəlif tərəfli belə deyək, musiqiçilərin incəsənət adamlarından biri deyil. Eyni zamanda çox ciddi şəkildə musiqişünaslığı incəsənəti təhlil etmiş və müasir olduğu musiqin təhlilinə çox ciddi əsərlər həsr etmiş bir belə deyək, mütəfəkkir kimi də qiymətləndirə bilərik və xüsusən onun 1951-ci ildə yazığı Mən Bəstəkaram əsəri ümumiyyətlə 20-ci əsrdə bəstəkarların hansı bir vəziyyətdə olduğunu anlamaq üçün dəyərli bir mənbədir. Arthur Honegger fransız bəstəkarıdır, fransız musiqi xadimidir. Dərsdən sonra əsas adını YouTube-da yazıb bir neçə musiqisini dinləyə bilərsiniz. Çox yaxşı bəzi bəstələri var və əslində yəni mənşəyi etibarilə fransız yox, İsveçrə vətən mənşəlidir və Sürih konservatoriyasında artıq oxuyub başqa bir önəmli bəstəkarın Fager'in yanında daha sonra Paris konservatoriyasında təhsil alıbdır. Burada öz dövrünün çox görkəmli belə deyək, incəsənət xadimləri ona dərs deyiblər və onun musiqi zövqləri də Stravinskinin, Schönberg'in və s. şəxslərin, Kontonu, Valerinin
Claudel'in, Aragon'un vesairenin demek musiqisinin təsiri altında Pablo Picasso'nun, Lejinin əsərlərinin təsiri altında formalaşıbdı və Onegger'in yaradıcılıq yolu müəyyən qədər maraqlıdır, müəyyən qədər ziddiyyətlərlə doludur. İlk bəstələri Birinci Dünya müharibəsindən qurtardığı dövrlərə təsadüf edir 1914-18-ci illərə və artıq musiqiyə bu dövrdə başlaması yəni onun musiqisini də bu və digər dərəcədə Birinci Dünya müharibəsinin narahatlıqlarını hiss etdirdiyi anlamına gələ bilər əlbəttə ki və həmin dövrdə musiqidə mövcud olan musiqiçilər arasında və bəstəkarlar arasında mövcud olan əhvalları özündə əks etdirən əsərlərdən biri kimi biz Jean Cocteau'nun Xoruz və Arlekin əsərini göstərə bilərik ki, həmin dövrdə, yəni ümumiyyətlə musiqi sahəsində hansı problemlərin olduğunu aydın şəkildə göstərir və Cocteau qeyd edirdi ki, hal-hazırda sanki Richard Wagner'in, bu həmin o Richard Wagner'di ki, Nietzsche ilə çox yaxın əlaqələri var idi. Və bu Wagner'in rolu haqqında danışır və qeyd edir ki, sanki Wagner'i zirvədən tutulamaq istəyirlər. Demək onun incə sənətin üzərindəki yaratdığı dumanlıqlardan, buzluqlardan xilas olmaq istəyirlər və impressionist incə sənət öz növbəsində sanki bütün musiqi janrlarını, ciddi musiqi janrlarını qəbul etməyə bir dözümü yoxdur. Və bütün bunlardan azad olmaq istəyir və buna görə də belə deyək musiqidə bir dəyişikliklərin baş verməsi labüt hala gəlir və Cocteau'nun ətrafında bir çox maraqlı gənc musiqiçilər, nəzəriyyətçilər birləşirlər. Onlardan biri də məhz Arthur Honegger idi və modernizmin artması Honegger'ə müəyyən qədər, yəni bu Cocteau'nun yazdığı tənqidi məqamları anlamağa manisəyi tüfədir. Onun Mən Bəstəkaram kitabı isə diyaloq formasında yazılıbdır. Xüsusən burada Honegger'in özünün məşhur fransız musiqişünası Bernard Gavotti ilə birlikdə söhbətlərinə əsaslanır və burada söhbət tərəfdarları, yəni Honegger ilə Gavotti müasir incəsənətin ən önəmli məsələlərinə toxunmağa çalışırlar. Gavotti'nin sualları olur əsasən ki, Honegger onlara cavab verir və bu xüsusən maraqlı məqamı da həmin əsərin. Məsələn, bizim dövrün musiqi praktikasını necə qiymətləndirirsiniz? Sualına Honegger cavab verir ki, məni musiqi praktikasında hər şeydən çox üzən məsələ həddən artıq qəfil baş verən dəyişikliklər və sürət ki, bütün bunlar bizim resurslarımızın qısa müddətdə bitməsinə gətirib çıxarır və böyük bəstəkarlara gəlib çatmaq üçün biz hər şeyi ağlabatan formada eləməliyik. Lakin biz öz əsrimizə demək olar ki, heç nəyə məntiqlə yanaşmırıq və təkamülü, yəni musiqinin təkamülünü arxa plan atırıq, musiqinin tarixini arxa plan atırıq və bunun nəticəsində biz artıq dalandayıq və dalana dirənmişik, amma yenə də çıxış yolu axtarmağa çalışırıq, arxaya sönmək fikrimiz yoxdur, yalnız irəliyə doğru baxırıq və əlimizdə isə gündən günə olan imkanların sayı azalır, gündən günə bu böhranı daha da dərinləşdiririk deyə Honegger mövqeyi irəli sürür və Honegger mövcud olan vəziyyəti aydın başla qiymətləndirməyə çalışaraq vurğuluyor ki, musiqi sahəsindəki mövcud olan bu yaradıcılıq böhranının obyektiv səbəbləri var və bu obyektiv səbəblər dəyişikliklər və innovasiyalar, yəni yeniliklər tələb edir. Honegger vurğuluyor ki, bizim günlərimizdə çətin ki, hər hansı, daha əvvəllər hər hansı musiqiçilər tərəfindən istifadə olunmayan harmonik komplekslərə, melodik təsvirlərə rast gəlinməmək çətindir və müasir musiqiyə, yəni özünün müasir olduğu dövrdə musiqiyə münasibəti əvvəlki dövrlərdə olan musiqi ilə müqayisə edir və qeyd edir ki, müasir musiqi eşitmək üçün, yəni o qədər cılızdır ki, əvvəlki musiqi ilə müqayisədə, 19-cu əsrin musiqisi ilə müqayisədə, yəni bu cılızlığı eşitmək üçün, bu cılızlığı əgər həmin bəstəkarlar etsə, yəni bunu
insan beyninə işləyən bir cılızlıq kimi qiymətləndirərlər və buna görə də yəni musiqidə dinamik artan dinamika artan inkişafdansa daha çox demək klasik janrlara xas olan xüsusiyyətlərin qiymətləndirilməsini təklif edir və demək qeyd edir ki, musiqi ilə məşğul olan şəxs özü ilk növbədə əsl musiqinin sevən bir insan olmalıdır. Əgər musiqi ilə məşğul olan şəxs əsl musiqini sevmirsə, yəni yaratdığı musiqi ilə öz mədəniyyətini zənginləşdirməyə cəhd göstərmirsə, onun öhdəsinə düşən bu işi ləyaqətlə icra etmirsə, belə olan təqdirdə musiqi dinləyicisindən belə bir şey gözləmək o qədər də doğru deyil. Və o bildirir ki, Johann Sebastian Bach'ın dövründə olurdu ki, hər hansı bir knyaz məsələn özü üçün bir mövzu götürdü və bu mövzuda ifalar etməyə başlayırdı musiqi alətlərində, fortepianoda və s. Və bununla da çalışırdı ki, musiqi mədəniyyəti zənginləşdirməyə çalışsın ki, bugünkü müasir dünya üçün, yəni 20-ci əsr üçün belə qəliz mövzularda, yəni fuqa kimi qəliz mövzularda müəyyən əsərlərin musiqi ilə məşğul olmayan şəxslər tərəfindən həyata keçirilməsi yetərincə gözlənilməz bir hal kimi qiymətləndirilə bilər. Və müasir musiqi dinləyiciləri haqqında danışarkən, musiqi sevirlər haqqında danışarkən, Onegger onları qidadan başa çıxmayan insanlarla eyniləşdirir. Yəni, nə yediyinə diqqət etməyən insanlarla eyniləşdirir. Və yazır ki, demək ki, mən bəstəkaram əsərində, gəlin kinoteatrlarda baş verənlərə baxaq. İndiki filmlərin musiqiləri hansı musiqi, yəni bu musiqilər sadəcə adi insanlar, yəni musiqini mədəniyyəti dərinləşdirmək, dəyərləşdirib, dəyərləndirmək üçün istifadə eləməyən insanlar tərəfindən hazırlanır və bu musiqilər yetərincə idbar səslənir, yetərincə yəni insana xoş gəlməyən təəssüratlar yaradır və bu isə bizi bəzən qəzəbdən az qala bağırmağa gətirib çıxarır. Yəni bildirir ki, biz əsl musiqi yaratmağa çalışan insanları qəzəbdən bağırmağa gətirib çıxarır və deyir ki, kinoteatrda oturub gözləyirsən ki, görəsən burada oturan insanlar ayağa qalxıb bu idbar musiqiyə etiraz edəcəklərmi? Nə qədər buna dözəcəklər? Amma görürsən ki, yox, insanlar hamısı yəni qul sadiqliyi ilə və eyni zamanda biganəliklə oturub bu musiqini dinləyirlər və bu insanlar onların qarşısında olan qidanı təhlil eləmədən yiyən insanlardır. Bu insanlar qarşılarından keçdiyi palitralara, rənglərə diqqət eləməyən insanlardır və məhz bunu da qiymətləndirərək, bu şəraiti ayıq başla qiymətləndirərək deyir ki, əlbəttə ki, əgər hər şey bu cür davam edərsə, gələcək musiqinin gələcəyini ümumiyyətlə qiymətləndirmək çox çətin məsələdir və gələcəkdə melomanların yəni musiqi sevənlərin nəyə qulaq asacağını təxmin eləmək çox dəhşətlidir. Ki bu günləri biz əslində yəni görürük ki, artıq o hadisə tədricən baş verir və Onegger vurğulayır ki, bizim musiqi zövqlərimizdə çox müxtəlif intervallar baş verir. İnsanlar çox müxtəlif musiqiləri rahatlıqla bəzən dinləyə bilirlər və eyni zamanda musiqinin özündə də çox böyük dəyişikliklər baş verir. Bildirir ki, məsələn, yəni musiqi nəzəriyyəsi haqqında danışır. Bildirir ki, musiqinin özündə tersiyalar, kvartalar və bəzən hətta kvintalar bir musiqi janrının, bir musiqi nümunəsinin içində işlənilir. Və bu isə onu göstərir ki, musiqi yaradan şəxslər musiqinin nəzəriyyəsi haqqında məlumatlı deyillər. Və artıq bütün bunun nəticəsində demək, musiqi nəzəriyyəsində olunan hörmətsizlik və biliksizlik ona gətirib çıxarır ki, melodik ümumiyyətlə aradan qalxır. Yəni, onların səslənişi tamamilə fərqli xarakter almağa başlayır və ona görə vurğulayır ki, müasir musiqi sahəsindəki, musiqi yaradıcılığı sahəsindəki müasir vəziyyət bəstəkarları yeni yollar, çıxış yolları axtarmağa vadar edir ki, görək bu problemdən çıxış yolu nədən ibarətdir.
Və hətta bu cür böhranın bütün hər yerdə özünü göstərməsinə baxmayaraq, ona görə deyir ki, əlbəttə bu böhran ilk növbədə demək filosoflar, mədəniyyətşünaslar, incəsənət xadimləri, müxtəlif sahələrdə yaradıcılıq həyata keçirən insanlar üçün aydın olsa da, lakin bu o demək deyir ki, cəmiyyət, xalq incəsənətdən imtina eləməlidir, mədəniyyətdən imtina eləməlidir. Və əlbəttə ki, bu baş verə də bilməz. Baxmayaraq ki, elə bir təəssürat yaranıb ki, artıq musiqinin özünü ifadə formaları sona çatıbdır və indi yeni yaranan musiqi gedişləri nə baxsa, yəni yaxşı unudulmuş köhnə gedişlərdir. Artıq musiqinin inkişafı üçün perspektivlər yoxdur. Ölüm gözləyir onu, böhran gözləyir onu. Lakin hər şeyin artıq ölməsi, dağıdılması haqqında təsəvvür yaranır. Lakin bu işdə o demək deyil ki, insanlar mövcud olan musiqilərdən iyrənəcəklər, mövcud olan vəziyyətdən çıxış yolunu özləri axtaracaqlar. Yəni, bunun əvəzində təbii ki, insanlar onların ətrafında olan və rahat şəkildə əldə olunaraq dinlənilməsi mümkün olan musiqiləri dinləyirlər. Və bildirir ki, ona görə bizim hər birimiz 20-ci əsrdə baş verən demək, transformasiyaların şahidiyik və özümüz aydın şəkildə görə bilərik ki, bu transformasiyalar nəyə gətirib çıxarır. Və müxtəlif şəkildə qiymətləndirmək olar 100 illiyin belə deyək, musiqi inkişafını. Ona görə bildirirdi ki, müasir cəhdlərin böyük əksəriyyəti, yəni musiqi inkişaf etdirmək cəhdlərinin böyük əksəriyyəti 20-ci əsrin birinci yarısında həyata keçirildi. İkinci yarısında ümumiyyətlə bu cür hallara rast gəlmək mümkün deyil və qeyd edir ki, bir musiqi, artıq hətta elə bir hal gəlib ki, bir musiqi qrupu digər musiqi qruplarının musiqilərini oğurlayır və onların üzərinə yeni sözlər yazır və bunu da yeni musiqi yaradıcılığı kimi öz dinləyicilərinə təqdim etməyə çalışır. Yəni bildirir ki, bu musiqinin artıq yalnız məşhurluq və gəlir qazanmaq üçün istifadə olunduğu anlamına gəlir ki, bu da əlbəttə çox böyük bir böhrandır. Schönberg'in ona gelin fikrincə və böhranın aradan qaldırılmaması gətirib ona çıxara bilər ki, çox böyük ölçüdə artıq musiqi, yəni tamamilə fərqli bir mahiyyətə gəlib çıxar. Və demək bir termin var ki, ona dair narazılığını bildirir. Dodekafoniya adlanır. Dodekafoniya da odur ki, demək musiqidə 12 səsli bu 12 səsli musiqi tonlarının birləşdirilməsi dodekafoniya adlanır və Onegger qeyd edir ki, ümumiyyətlə bu dodekafoniya və onun metodları çox böyük musiqiyə zərbə vurur və bu zərbə də onu istifadə edən müxtəlif musiqistlər tərəfindən musiqinin daha da cızlaşdırılmasına gətirib çıxarır və bunun da nəticəsi kimi əlbəttə musiqidə insanların zövqünün də korlanması həyata keçirilir və qeyd edir ki, mən əminəm ki, bu cür dodekafoniyadan istifadə bəstəkarın bütün fikir azadlığını onun əlindən alır, bəstəkar özünü onun melodikasına tabi etmək zərbəti hiss edir özündə və bunun da nəticəsində artıq elə bir təəssürat yaranır ki, sanki musiqi çıxılmaz bir dalandadır. Və eyni zamanda hesab edir ki, dodekafoniyanın daha bir mənfi cəhəti onun modulyasiyalarını məhv edilməsidir. Və ona görə hesab edir ki, yəni bu cür musiqinin təhlükəli bu cür formalardan istifadə çox təhlükəlidir. Və qeyd edir ki, mən çox narahatam ki, bu istiqamət bu günləri musiqidə aparıcı bir istiqamətə çevrilir və demək olar ki, bütün məşhur musiqilər məhz onun formatında yaradılır. Və buna baxmayaraq, ona görə hesab edir ki, hələ də musiqi leksikonunda istifadə olunmamış çoxlu sayda müxtəlif yeniliklər var və bu yeniliklərdən istifadə və yaxud da ki, yaxşı unudulmuş köhnə metodların aktuallaşdırılması 20-ci əsrdə musiqinin xilas olmasına gətirib çıxara bilər. Və ona görə situasiyanı qiymətləndirirkən bildirir ki, müqayisə üçün biz demək,
uzun müddət nəticəsində işıq, aydın işığın təsirinə məruz qalan bir insanla müqayisə eləsək, yəni aydın uzun müddət aydın işığın altında qalan insan əlbəttə ki, gözləri kör, yəni ətrafı görməkdə çətinlik çəkəcək işığın təsirinə məruz qaldığı üçün. Və buna görə də davamlı olaraq müxtəlif səsləri eşidən, yəni müxtəlif musiqilərlə əhatə olmuş insan da tədricən yəni qulağı üçün bu musiqilər normal gəlməyə başlayacaq və dəyərli musiqiləri bunun nəticəsində görə bilməyəcək. Yəni kör olmuş insan kimi təxminən eyni bir vəziyyətə düşəcəkdir. Və buna görə də çıxış yolunu dediyimiz kimi klassik musiqi janrlarının yenidən aktuallaşdırılmasında müəyyən dərəcədə görürdü və bunu da aktual hesab edirdi. Bunu yəni bildirirdi. Haqqında danışacağımız sonuncu filosof isə Max Weber'dir. Keçən dəfə onun qardaşı Alfred Weber haqqında danışmışdıq və Weber'in müasir elmin böhranı haqqında nəzəriyyəsini vurğulayacaq. Bir dəqiqə bağışlayın. Tamamiyyəsi bir də yoxlayaq. Şəfiqə. Buradayım. Son gözlük. Tamam, tamam. Maşallah, burada Murad. Burada. Burada. Nazlı Həsənova yoxdur, Nazənin. Burada. Vüsal, Yecanə yoxdur, Nərmin yoxdur, Leyla yoxdur, Təranə yoxdur, Solmaz. Burada. Qazı yoxdur, Yıqdan yoxdur, Nazlı Əlzadə. Kamran burada. Demək, Max Weber haqqında danışaq. Max Weber ümumiyyətlə 19-cu əsr qərb mədəniyyətinin, qərb fəlsəfəsinin ən önəmli simalarından biridir və demək, onun yaradıcılığı, onun əsərləri 19-cu əsrin sonlarına təsadüf etməsinə baxmayaraq 20-ci əsrin filosofları bu və ya digər dərəcədə onun təsirinə düşmüşdür və xüsusən də xeyir və gözəllik həqiqət anlayışları haqqında Max Weber'in belə deyək nəzəriyyəsi çox önəmlidir və elmin böhranının qiymətləndirilməsi baxımından da onun əsərlərinin böyük mahiyyəti var. Max Weber 1864-1920-ci illərdə yaşayıb, Alman filosofu və sosioloqudur və xüsusən də protestant etikası və kapitalizmin ruhu, dünya dinlərinin təsərrüfat etikası, təsərrüfat və cəmiyyət kimi əsərləri var ki, bu əsərlər xüsusən demək, elmin ümumiyyətlə, ictimaiyyətin, cəmiyyətin təhlilinin həyata keçirilməsi baxımından bir sıra vacib məqamları vurğulayırlar və xüsusən də öz dövrünün sosial
reallıqlarını öyrənən elmlərin nəzəriyyəsinə diqqət göstərməyə çalışırdı Max Weber və xüsusən də demək ictimai hərəkatı, ictimai fəaliyyəti ilk növbədə azad fərdin azad hərəkəti kimi qiymətləndirirdi və xüsusən də kapitalizmin necə yaranması haqqında analiz ilə əlbəttə Max Weber məşhurdur və Weber hesab edirdi ki, kapitalizmin yaranması insanlığın tarixi ilə bağlıdır və insanlığın rasional davranışa olan meyilləri təsərrüfat sahəsində və gündəlik məişət həyatında öz fəaliyyətinin rasionallaşdırılması kapitalizmin yaranmasına gətirib çıxarır və 1918-ci ildə Weber elm bir çağırış və bir sahə kimi adlı hesabatla çıxış edir və Münhen Universitetinin tələbələri qarşısına edir bu çıxışı və bu çıxışı edərkən tələbələrə, yəni məqsədi tələbələrə göstərməkdən ibarət idi ki, demək gələcək alimlərin, gələcək müəllimlərin əsas işi nədən ibarətdir. Lakin Weberin çıxışı eyni zamanda bir proqram xarakteri daşıyırdı və onun hesabatının əsas problemlərindən biri cəmiyyətin mənəvi həyatının mənəvi siyasala çevrilməsiylə bağlı problemin olması idi və bununla əlaqədar olaraq mənəvi fəaliyyət sahəsində əmək keçirilməsi idi ki, bu da cəmiyyətdə intellektualların rolunun ümumiyyətlə dəyişməsi, yəni nəhayət Avropa cəmiyyətində, Avropa sivilizasiyasında intellektualların tamamilə fərqli bir rol icra etməsiylə bağlı idi Weberin fikrincə və Weber xüsusən də 20-ci əsrün ağırlı olan məqamlardan birinə elmin cəmiyyətin dəyişməsində roluna diqqət çəkməyə çalışırdı və bu sualın məntiqi Weber gətirib ona çıxardı ki, Avropa mədəniyyətinin böhranlı bir vəziyyətdə olduğunu etiraf etdi və vurguladı ki, böhran yalnız 20-ci əsr üçün xarakterik deyil, artıq uzun müddət ki, bu böhranın izləri mədəniyyətdə hiss olunur və öz hesabatında Weber elmi mənası haqqında, elmi tərəqqinin mənası haqqında demək, elmin bir peşə kimi, bir çağırış kimi qiymətləndirilməsi baxımından məsələlərə toxunur və özünü elmə sevən insanın hansı dəyərləri önəmsəməsi haqqında məsələyə toxunur və qeyd edir ki, Weber elmi inkişaf, elmi proqres ilk növbədə intellektuallığın insanın şuurlu fəaliyyətinin vacib bir hissəsidir və bəşər tarixinin böyük əksəriyyətində minilliklər boyunca insanla birlikdə bu proses həyata keçib. Lakin hal-hazırda bu məsələ neqativ müstəvidən qiymətləndirilir bəzən və intellektual rasionallaşma haqqında danışdıqda Weber vurguluyor ki, bu günləri xüsusən də elm və elmi texnikanın inkişafı sayəsində biz bu tərəqinin bir qədər fərqli aspektdən qiymətləndirilməsinə şahidlik eləyə bilirik və bu günləri onun fikrincə müasir cəmiyyətin şərtləri bizi qədim xalqlardan xeyli fərqləndirir. Lakin müasir mədəniyyətin böhranı Weberin fikrincə həm də elmin böhranı ilə əlaqələndirilir və ilk növbədə özünü elmin böhranının böhranı həm də mənəvi böhrana çevrilir və bu mənəvi böhran isə bütün mədəniyyətin böhranında öz əksini Weber situasiyanın çıxışı olduğunda görür ki, əgər alimlər öz yaşadıqları epoxanın, dövrün taleyini belə deyək, ümumiləşdirib, bu taleyi qəbul edib qədim kilsələrdə çıxış yolları axtarsalar, əlbəttə ki, heç bir məqsədin nail ola bilməyəcəklər. Lakin eyni zamanda da qədim dövrün mənəvi və mədəni dəyərlərinin qiymətləndirilməsi insanları cəmiyyətə yenidən intellektin dəyər kimi qaytarılmasına gətirib çıxara bilər və demək, Weber vurguluyor ki, hər hansı bir alim, hər hansı bir elmlə məşğul olan şəxs özünün gələcəyi haqqında düşünərkən həm də məşğul olacağı elmin gələcəyini düşünməlidir və əlbəttə ki, insan üçün müəyyən bir müəyyən bir sahəni peşə olaraq seçmiş insan üçün yalnız keçmişə qayıtmaq və müasir dövrün intellektuallığını qurban vermək mümkün deyil. Buna görə də Weberin arzuları belə bir fikir irəli sürürdülər ki, müasir dövrdə yaşayaraq
həqiqətən də nə isə müasir dövrdən fərqli şəkildə etmək çətin məsələdir. Amma bununla yanaşı, yenə də günün tələblərinə uyğun qalmaqla yanaşı, insani olmaq və peşəkar şəkildə davranmağa çalışmaq lazımdır və bu əsas məsələdir, əsas problemdir. Dərsimiz bu qədər. Sualı olan varsa, buyurun, yoxsa gəlir yekunlaşdıraq. Bir neçə dəqiqədən sonra növbəti dərsdə görüşərik. Çox sağ olun, nazirəsiz. Tutma. Sağ olun.